düşünürsünüz bu gündə studiyamızın hər nə var Ümumi Partiyasının qonağı var. Ümumi Partiyasının sədri müavini İlahi Sadıqova. İlahi, xoş gəlmiş. Xoş Təşəkkür gördük sizə. sizi de değerli Cəfətəvi severlerdi. Evet, dəvətçi minnettarım. Mən təşəkkür edirəm. İlk dəfə dinləm sizinlə. Yeni bəli, doğru. Bəli. Xeyirli olsun. Xeyirli olsun, davamlı olsun, uğurlu olsun. Gündəm məsələlərlə bağlı danışacağım. Elə əvvəl söz məsələsindən bağlı. Söhbət Bəngəzü dəhlizi nəqliyyat boşları və kommutasiya xəttlərinin açılması məsələsindən gedir. Görünür ki, Ermənistan tərəfi son vaxtlar xüsusilə Paşinyan hakimiyyəti demək istəyir, nəzərdə tuturam təbii ki, Paşinyan hakimiyyəti nisbətən loyal münasibət göstərilir və razılığa daha meyilli görsənilir. Hətta Paşinyan erməni mətbuatı yayılmışdır ki, Paşinyan iclasının birində deyib ki, Azərbaycan şərtlərini biz qəbul eləyirik artıq. Və bu məsələ davamlı çəkdir. Konkret sualım belədir, sülh müqaviləsi, sülh şəraiti gözlənilirmi yaxın vaxtlarda, yoxsa yenidən nəsə bir problemlər qaynaqlana bilər? Düşünürəm ki, fors major bir hal baş verməsə, sülh müqaviləsinin imzalanması elə də uzaq bir perspektivdə deyil. Çünki baxmayaraq ki, artıq son dövrlərdə, xüsusilə də bu son aylarda intensivləşməsinə baxmayaraq Paşinyanın bu kimi çıxışları, bundan öncə də Paşinyan əslində mesajlar verirdi ki, biz Azərbaycanla, hətta o zaman o mesajı vermişdi ki, biz Azərbaycan ərazi bütövlüyünü tanıyırıq və Qarabağ Azərbaycandır. O bir zamanlar Qarabağ Ermənistandır deyən Paşinyan sonradan müharibədən sonra təbii ki, fikirlərində, ritorikasında bir dönüş də elədi və artıq bu da onun göstəricisi idi ki, əslində Paşinyan bu məsələdə tək deyil. Paşinyanı dəstəkləyən və bölgədə ümumiyyətlə sülhü dəstəkləyən qüvvələr var. Təbii ki, burada qərb dövlətləri, Fransa xaric qərb dövlətləri və Amerika Birləşmiş Ştatlarının regionda olan maraqları üzərində baş verən proseslərdir. Və sülh prosesində də daha çox sülhün bağlanmasında daha çox maraqlı olan tərəf elə ABŞ-ın özüdür. Çünki xatırlayırsınızsa, bu Qazaxıstandakı görüşdən sonra tərəflər arasındakı iki tərəfli görüşdən sonra artıq vasitəsiz görüşlərdən sonra bir qədər uğurlar yəni bu istiqamətdə hətta mən deyərdim ki, Praqa görüşündən sonra artıq mərhələ başlamışdı və artıq bəlli idi ki, sülh prosesi elə də uzaq bir perspektivdə deyil, yaxın dövrlərdə gözlənəcək. Amma bilirsiniz, Rusiya ciddi cəhdlə bu sülhü əngəlləməyə çalışırdı, öz platformasına çəkməyə çalışırdı danışıqlar və s. Amma nəhayətdə nə oldu? Nəhayətdə hamının narahat eləyən ən böyük məsələ Rusiya sülh məramlı kontingentinin bölgədəki fəaliyyəti dayandırıdı. Rusiya öz qoşunlarını bizim ərazimizdən çıxartdı və hətta Ermənistanla da razılığa gəldilər. Rusiyada 8 may görüşündə Putinla Paşinyan razılığa gəldilər ki, Azərbaycanla olan sərhəddən də Ermənistan tərəfdə öz qoşunlarını Rusiya geri çəksin. Nə üçün Putin buna razılıq verdi? Çünki gözlənilən bir şey deyil idi ki, Putin belə bir addım atacaq. Azərbaycan şəxsən mən gözləmirdim. Demək olar ki, çoxsu gözləmirdi, heç kəs gözləmirdi. Hətta belə də deyə bilərdi ki, heç kəs gözləmirdi ki, Rusiya öz xoşuna çəkəcək qoşunlarını. Sərsi gün Ermənistanda baş verənləri də nəzərə alsa, öncə daha fərqli məqamlar da ola bilər o işlərin içində. Əslində, biz buna konspiroloji tərəfdən də yanaşa bilərik, amma fərqli pəncərlərdən baxaraq da dəyərləndirmə apara bilərik. Yəni, konspiroloji yanaşıb da Rusiyanın bir oyunudur, fərqli bir şeylər planlayır və s. kimi də yanaşa bilərik. Amma bir reallıq var, Rusiyanı narahat eləyən bir reallıq. O reallıq ondan ibarət idi ki, artıq bölgəyə belə deyək, sülhü qorumaq adına, Ermənistanı daha doğrusu qorumaq adına qərb dövlətlərinin qoşunları gəlmək üzrə idi. Bu, Rusiyanı narahat etməyə bilməzdi. Çünki Rusiya uzun illər bu bölgədə öz hegemonluğunu qoruyub saxlayır, öz təsir dairəsində qoruyub saxlayır. Bütün hətta Sovetlər Birliyindən çıxan müstəqil respublikalarda və heç bir halda bu ölkələrin idarə etməsini, o ölkələr üzərində olan təsirlərini əldən vermək istəməyib və istəmir də. Günü bu gündə, xüsusilə də Cənubi Qafqazla bağlı Rusiyanın bəlli uzun planları və strateji maraqları var. Və bu Cənubi Qafqaz Rusiya üçün olduqca vacib bir yerdir, kilit bölgəsidir. Cənubi Qafqaza ona görə demokratiyanın gəlməsini hər zaman əngəlləyib ki, Cənubi Qafqaza demokratiya gəldiyi halda bir tampon bölgədir də Rusiya üçün. Və əgər bu bölgəyə nə vaxtsa demokratiya gələcəksə, o demokratiya
Rusiyanın içərisinə doğru an məsələsi bir qığılcım olacaq ki, Rusiyanın içərilərinə doğru getsin və beləliklə də federasiya anlayışı Rusiya üçün artıq xəyal olacaq. Və təsəvvür edin nə qədər xırda-xırda dövlətlər çıxma ehtimalı var Rusiya ərazisinə və ki, onun böyük əksəriyyəti də türk dövlətləridir. Türk mənşəli dövlətlər olacaq ki, bu da əslində təkcə Rusiya üçün deyil, dünya üçün də böyük təhdid ola bilər. Türk dövlətlərinin yenidən ayaqlanması, milli türklərin milli kimliklərinə qovuşması, yeni müstəqil respublikalar qurulması. Bu gün perspektivdə Rusiyanın dağılması məsələsi varmı və bu qərbin marağındadır? Bu mən düşünmürəm ki, bütövlükdə Rusiyanın dağılması qərbin marağında olan bir məsələ olsun. Yəni xırda-xırda dövlətlərə parçalanma məsələsi, amma Rusiyanın zəiflədilməsi marağındadırmı? Marağındadır. Cənubi Qafqaz üzərində Rusiyanın təsir imkanlarının sıfıra endirilməsi marağındadır mı? Marağındadır. Ona görə də bugünkü şəraitdə Rusiya da fərqində idi ki, əgər bu qoşunlar gələrsə, Ermənistan ərazisinə, bölgəyə daxil olarsa, artıq Rusiya Cənubi Qafqazı demək olur ki, itirmiş olur. Amma belə olan halda Rusiya öz xoşu ilə əgər əraziden çıxırsa və belə göstərmə ki, zaten dünya bilir ki, bölgədə problem yoxdur, konflikt həll olunur, kimi qoruyur, kimdən qoruyur? Bizim ölkəmizdə oturub bizi bizdən mi qoruyor? Yəni bu absurd yanaşmaydı təbii ki. Və perspektivdə problemlər yaşamasın deyə qərb qoşunları ilə qərb dövlətlərini artıq biri var bölgədə tək Paşinyanla mübarizə aparsın. Bir də var ki, Paşinyanla nə var, kimlərləsə də mübarizə aparsın. Amma gəlin Azərbaycan da marağın olduğunu deyil. Yəni təkcə Rusiyanın yoxsa Avropa qərb təbii ki, bizim istənilən halda ordu, hərbi birləşmənin bizə maraqlı ərazidə deyil. Olmağı, yəni məncə ümumiyyətlə uyğun deyil, amma bir maraqlı məqam yarandı. Çox maraqlı çıxışınızda bir hissə var idi. Qərbin demokratiya gətirmək istəməyib. Gürcüstan timsanında 2008-də gördüyü qərb o barədə müdaxilə elədi, amma tam aldıra bilmədi. Əvəzində Gürcüstan öz ərazi itirdi, müəyyən problemlər yaşadı və s. və ilə. İndi Ermənistan üzərindən qərb bunu eləməyə çalışır. Gürcüstan üzərində eləyə bilmədi, Ermənistan üzərində eləyə bilərmi? Yəni, nəzərə alsaq ki, Ermənistanla Rusiya münasibətləri, Gürcüstan-Rusiya münasibətləri müqayisə etsək, kifayət qədər böyük fərq var arada. Əslində, baxın, problem o qədər geniş ki, böyük və dərin problemdir ki, anında müdaxilələrlə birbaşa bütün problemləri həll etmək olmur. Qərb özü də mərhələli şəkildə həyata keçirir. Qərbin ümumiyyətlə qərbləşmə, demokratikləşmə yolunu tutan ölkələrin zamanında Rusiyanın təsirində olan, postsovet məkanında olan ölkələrin aqibətinə baxın. İstəyir Dnestryan olsun, istəyir Gürcüstan olsun, digərləri olsun, Ukrayna olsun, hal-hazırda Ukrayna hansı vəziyyətə gətirilib Rusiya tərəfindən, hələsə bəllidir. Azərbaycan olsun, 90-cı illərdə Azərbaycan da bu yeri tutmuşdu. Nəticədə nə oldu? Azərbaycan torpaq itirdi. Qələbə kimdə idi? Ermənistanda idi. Ermənistan kimin yanındaydı? Rusiyanın yanındaydı. Yəni o zaman Terpetrasyan U dönüşü etdi və Rusiyanın yanında oldu. O zamana qədər ki, həm Azərbaycan, həm Ermənistan ikisi eyni anda inteqrasiya edirdi qərbə, konflikt dərinləşirdi. Hər iki ölkə itkilərlə üzləşirdi, gəl bir tərəf qalib olurdu, gəl digər tərəf. Sadəcə o zamanki, indi bizim bəxtimiz belə gətirdi ki, Ermənistan hakimiyyəti fərqli bir dönüş elədi, gediş elədi və Rusiyanın yanında yer aldı və Rusiyanın yanında yer almaqla da onun, ona sığınaraq bizim üzərimizə gəldilər və biz o zaman o zamanın Gürcüstanı Azərbaycan oldu, belə deyək, o zamanın Ukraynası Azərbaycan oldu, bizi fəda elədilər. Amma bugünkü reallıqlarda Qərbin, yenə deyirəm, Azərbaycanla bağlı, xüsusilə Cənubi Qafqazla bağlı strateji mövqeyi dəyişmir. Bugün Qərb əslində heç də Rusiya ilə savaş aparmır, heç də Qərbin dərdi, Rusiya kimi bir dərdi yoxdur əslində. Savaş Çindən gələn dəhlizlər üzərində gedən dəhlizlərdir. Biz də bildik ki, bu dəhlizlərin iqtisadi, bəli, dünyanın ümumiyyətlə, mən həmişə deyirəm ki, dünyanın demokratiya, insan haqları, sülh, belə bir dərdi yoxdur. Belə bir, yalnız pul. Dövlətləri dünyanı pul maraqlandırır və həqiqətən də pul çox təsirlər olsun ki, böyük bir silahdır. Onun uğrunda necə nə qədər itkilərlə qarşılaşıb dünya, hətta bütün dünya savaşları da, yəni bəli, bütün savaşların da arxasında əslində pul, iqtisadi maraqlardır. Qayıdaq sizin sualınıza. O zaman ki, Gürcüstan artıq qərbə doğru meyllənməyə başladı. O qərbin marağındaydı, bəli, qərb investisiya yatırırdı, zaman-zaman QHT təşkilatlarına, müxtəlif siyasi təşkilatlar, siyasi institutları maliyyələşdirirdi hətta toplumun. Çünki demokratiyanın bir
topluma gəlməsi üçün, bir dövlətə gəlməsi üçün, bir dövlətin ərazisinə gəlməsi üçün ilk öncə insanların təfəkkürü dəyişməlidir. Çünki demokratiya bir yaşam tərzidir, bir həyat tərzidir. Cəmiyyət ona hazır olmalıdır. Beyin olaraq, insanlar təfəkkür olaraq ona hazır olmalıdırlar. Biz təsəvvür isə bir örnək gətirib, pis örnəkdir, amma nə yazık ki, belə örnəklərimiz çoxdur. Azərbaycandan miqrasiya eləyən çoxlu mühacirlər var ki, qərb dövlətlərinə üz tuturlar. Həmin insanlar Azərbaycandakı şəraitdən narazı olduqları üçün mühacir həyatı yaşayırlar. Amma getdikləri ölkədə Azərbaycanın, yox, mən onu demək istəmirəm, Azərbaycanda yaşadıqlarını, o həyat tərzlərini özlərinə bərabər aparırlar. Məsələn, dövlət orqanlarına rüşvət təklif edirlər. Görün, nə qədər insanların artıq bu qanında, canında, damarlarına işləyib ki, insanlar getdikləri yerə özləri ilə bərabər narazı olduqları məsələləri də daşıyırlar. Çünki bu təfəkkür məsələsi, bu təfəkkür dəyişməyib. Və biz daha yaxşı yaşamaq istəyirik, bir də o daha yaxşı yaşamaq anlayışını biraz çox pulla əlaqələndirir ki, biraz pulumuz çox olsun. Amma əslində daha yaxşı yaşamaq pulumuzun çox olması demək deyil. Pulumuz çox ola bilər, amma elə bir həyat tərzi yaşayarıq ki. Am xoşbəxt yaşayır, amma İsveçrə nümunəsi var. Hər kəs kifayət qədər pul məsələsi var, dövlət ödəyir. Pul var, bəli, amma ki insanlar xoşbəxt deyil. Düzdür, orada biraz başqa məsələlər var. Bu sosial məsələ, düzdür, Kanadan yaşayışın da tərəfdarı deyirəm, çünki o yaşayışdan xilas olmaq üçün uzun illər mübarizə aparıblar. Yəni sözümü ona gətirirəm ki, demokratiya bir anda əldə olunan məsələ deyil. Demokratiyanı əldə eləmək üçün əvvəla xalqın şüurunda dəyişiklik eləmək lazımdır. Qərb bu istiqamətdə uzun illər Gürcüstana investisiyalar yatırıb, Gürcüstan və onun belə deyə bəhrəsini bu günlər yaşayır. Artıq xalq görürsüz necə kütləvi etirazlara gedir, onları qane eləməyən hakimiyyətlərlə mübarizə aparırlar. Hər nə qədər uğurlu olur, olmur o məsələnin başqa məsələsidir. Amma artıq xalq etiraz etmə mədəniyyətini əldə edib və onda formalaşıb. Növbəti mərhələdə Gürcüstan sonuna qədər bu prosesi yekunlaşdıra bildimi? Müəyyən qisim yekunlaşdıra bildi, amma o da torpaq itkisi ilə üzrə qaldı. Siz hesab edirsiniz ki, məsələn, xaricdən tutaq ki, məsələn, indi hal-hazırda Gürcüstanda gedən, əslində, biraz dərinə getsək, obrazı desək, pul davası gedir. Necə pul davası? Qərbin ötürü bir pulların qarşısı kəsiləcək. Gürcüstanda yeni qanun layihəsi, məsələn, ona hesablanmış qanun layihəsidir. Buna yanaşmalar biraz fərqlidir əslində. Yəni, qanun layihəsi mahiyyəti odur. Kənardan gələn qıraqların qarşısını almaq və xalq onu etiraz edir. Yox, o QHT sektorunun əslində o şamil olunmur. Onu QHT biraz öz üzərinə götürür o məsələni. Amma əslində QHT-yə şamil olunmur. O xarici dövlətlərə işləmə məsələsi. Belə deyək də, bugün Qərb etiraz edir, Amerika özü də etiraz edir bu qanunu, amma özü unudur ki, hər kəsdən əvvəl elə Amerika özü. Demək ki, bu təhlükə əslində fərqli məqsədlər üçün, sadəcə hakimiyyətlərin biraz kimə bağlılıq məsələsi var da, kimi onu, müxalifət onu Rusiyaya bağlı olmaqda ittiham eləyir, Qərb əksinə. Yəni, fərqli yanaşmalar var, amma bu dövləti qorumaq istəyi, hakimiyyətlərdə dövləti qorumaq istəyi ki, biz də onunla mübarizə aparıq. Əslində, bugün biz də o prosesin inşaat. Qanunsuz ölkəyə gələn pulların qanunsuz olması. Bəli, qanunsuz pullardan gəlir. Əslində, dövlət hakimiyyətin borcudur ki, öz dövlət təhlükəsizliyini təmin edəsin. Niyə mənim ölkəmdə başqa ölkəyə xidmət eləyən, başqa ölkənin maraqlarına xidmət eləyən hər hansısa bir hərəkətlənmə olmalıdır? Və yaxud da niyə ona yol verilməlidir? Yol verilməlidir. Yəni, onda mənim işim nədən ibarətdir? Bu ölkəmə necə qorumalıyam, necə idarə etməliyəm? Təbii ki, orada artıq məsələ biraz fərqli, o etirazların səbəbinə gəlir, o biraz fərqli məsələ gəlir. Bu rəylərdir, bir sual mənim fikrətim çox olacaq. Hamı ilə, hamı deputat olacaqmı sualını verir, bu elə müzakirəmin noktasında onu deyir. Olacaq mı, olmayacaq mı, o seçicilərə bağlıdır. Hədəf məsələsindən soruşurlar ki, namizəd olacaq mı? Bəli, namizəd. Mənim yaxın zaman ərzində. Ümid partiyasından. Sizə qarşı suallar var sizinlə bağlı. Təşəkkür edirəm tamaşaçılara, buradan izləyirlər, bizi vaxtlarına ayırırlar. Əslində, Ümid partiyasının siyasi üzrə, yəni biz bilirsiniz ki, artıq tamaşaçılar da bilir, açıqlama da vermişik. Ümid Partiyası seçkilərə çoxdan hazırlıq görür. Bəli, biz zaman-zaman açıqlayırıq namizədlərimizi. Mən deyək ki, açıqlayanlardan biriyəm, birincisiyəm hətta. Bir gəncə mənim yaşadığım mərazidən namizəd olacaq. Bəli, 30 saylı Sıraxanı birinci seçki dairəsindən inşallah namizəd olacağım. Əgər seçicilər ehtimad göstərərlərsə, təbii ki, heç bir əngəl olmazsa millət vəkili də olacağım. İnşallah. Məqsədlər həmişə
hədəf ona doğru addımladıqca yaxınlaşır. Bəli, Belə və deyim. əslində hədəflər təmiz olanda, ülvi olanda hisslər, Bəli. onun arxasında fərqli maraqlar dayanmayanda mən bilən, tanıyanlar, bilənlər bilir, ciddi ölkəyə bağlı adamam, vətənə, millətə bağlı adamam. Mənim amalım xalqa, millətə xidmət eləməkdir. İnşallah ki, qismət olar. Mahir bəyim maraqlı bir sual var. Ümid Partiyası neçə nəfərlə mübarizə aparacaq seçkilərdə? Yəni bu say bəllidir mi? Siz hər halda Minimum rəhbərlikdən bu gün üçün bəlli olan say, hələ bilirsiniz ki, seçkilər açıqlanmayıb, amma bu gün üçün bəlli olan sayımız 71 75 nəfərdir. Artıq 75 nəfərin dairəsi bəllidir. Digərlərinlə də inşallah hələ ki müzakirələr gedir. 3 kəndin aqibəti necə olacaq? Sonra Qazanın qalan 2 kəndinə gedir. Hələ 4 kəndində daha çox qutarımız var. Orada mübarizə gedir. Hələ demarkasiya məsələsi gedir. Delimitasiya bitib. Erməni sakinlər oradan çıxmalı idilər əslində. Ayın 15-inə qədər vaxt verilmişdi. Bu gün yayılan məlumatda isə belə bir məlumat gəlmişdi ki, artıq kənddə ərzaq qıtlığı yaranıb. Bu proseslərin davamlı ərzaq qıtlığının yaranmağını istəmirəsə çıxın gedin də zamanı. Yox, gedəcəklər. Təbii ki, gedəcəklər. Adamlatsın. Kəlbəcər məsələsində bəli. Də eyni oldu. 10-15 gün gecikmələr olur belə proseslərdə. Yəni, üç kəndlə bağlı nə düşünürsünüz? Nə olacaq? O üç dövrəsində, bir də Kərkənd. Əslində proses eyni bu dörd kəndlə bağlı olan proses necə görüyorsə, eyni prosedurlar da olacaq, həyata keçiriləcək. Əslində bu etirazlar da məhz onun qarşısına almağa yönəlmişdi. Hətta deyə bilərik ki, Rusiyadan gələn təhlükənin qarşısına almaq üçün belə bir hərəkətlənmə oldu. Ola bilər ki, hazırki hakimiyyət tərəfindən, ola bilər ki, hətta Rusiya tərəfindən bu proses qızışdırılsın, amma belə deyək, ondan daha çox faydalanan indiki hakimiyyət oldu və görürsünüz ki, etirazlar heç bir fayda vermədi və Paşinyan hökumətinə heç bir təsir olmadı. Hətta əslində biz də gözləmirdik, amma çox iddialar var idi ki, molla ya baş nazir olur ki, idarə. Yəni o mümkün deyil də, yəni keşişdən keşişin hədəfi fərqli idi. Keşişin bağlı olduğu belə deyək, bioqrafiyasına baxanda bağlı olduğu yerləri təsbit edəndə, yəni bəlli olur ki, əslində hara bağlı idi, kimə bağlı idi və bunu prosesin arxasında kim dururdu və nəticə fiaskoya uğrayacağı da hər kəsə bəlli idi. Çünki hətta əgər 44 günlük savaşdan sonra Ermənistan o boyda məğlubiyyət yaşayandan sonra Paşinyanı yenidən seçmişdisə, artıq demək ki, Ermənistanın tutduğu hədəf, tutduğu yol bəllidir. Təkcə hakimiyyət olaraq yox, xalq olaraq da. Çünki bəli. Rusiyanın Ermənistanın şüurunda, erməni xalqının şüurunda bitdiyi artıq faktdır. Siz hesab edirsiniz ki, erməni cəmiyyətinin böyük bir kəsimidir Paşinyana səs verənlər. Həqiqətən sülh istəyirlər. Onlar məsələ sülh məsələsi deyil. Onlar artıq yəni müharibə yaşamaqdadır. Artıq belə deyək, mən ümumiyyətlə ermənilərin halis niyyətinin olmasını hər zaman şübhə altına alıram. Təbii, çünki o biz onun arzusunu alsın yaşamış millətin deyək. Çox yaxşı. Bəli, yəni o bəllidir. O çox da səmimi qəbul etmək lazımdır, amma maraq məsələsi var burada. Maraq ondan ibarətdir ki, artıq bu insanlar Rusiyanın vasallığından beziblər. Rusiyadan qurtulmaq istəyirlər. Əgər Rusiyadan qurtulmağın yolu sülh prosesindən keçirsə, demək ki, onlar sülhü dəstəkləyəcəklər. Yəni burada nəyi istəyib istəməmək, hədəflərin nəyi olub olmamağına bağlıdır. Bugünkü hədəfləri qərbdir, qərbləşmədir. Mən düşünürəm ki, ona görə də Paşinyan burada uğurlu çıxır. Yəni bu prosesdən uğurlu çıxır. Heç bir revanşist qüvvələr hələ indiyənə qədər heç bir belə deyək, yaranan lokal şəraitdə yaranan etirazlarda heç bir aksiyalarda uğur qazana bilməyib. Mən şəxsən mənə görə mən belə düşünürəm ki, etiraz aksiyalarını, kilsənin aksiyalarını həm də dolayısı yolundan qərb dəstəkləyir. Nəbz yoxlamaq məqsədi ilə. Çünki onunla bağlı Mariya Zaxarovanın bir açıqlaması var, bu mənim diqqətimi cəlb elədi. Orada bir açıqlamada Gürcüstanla bağlı deyir ki, Gürcüstanda baş verən aksiyalara qərb necə lazımdır dəstək verir, amma Ermənistanda olanlara sadəcə susur. Gözləmə mövqeyindədir. Bu iki tərəfdən də fərqli anlaşıla bilər, çünki zaten Gürcüstanda olan mitinglərdə qərbi dəstəklədikləri üçün meydanlara çıxıblar. Burada isə qərbi dəstəkləyən hakimiyyəti çevirməyə çıxıblar. Əslində burada mesaj fərqli oldu. Bəli, fərqli çünki Zaxarova demək istəyir ki, biz aranı qarışdırmağa çalışırıq, amma nədənsə qarışmır. Bizim yəni gözləntilərimiz özünü doğrultmur. Bu əslində o deməkdir. Gözləmə mövqeyindədir sanki, qərb gözləyir, nə biz yoxlayır. Çünki qərb də bilir ki, bu prosesin arxasında dayanan Rusiyadır. Amma Rusiyanın istədiyi yox,
hakimiyyətin məharətlə ondan öz xeyrinə istifadə edə bilməsi məsələsi maraqlandırırdı Qərbi ki, Paşinyan da uğurla istifadə etdi bu məsələni. Hətta bilirsiniz, həbslərdə oldu, Evet. təhlükəsizlik orqanlarda müdaxilə elədilər, hətta etirazlarda iştirak edənlər vətən xaini adlandırılacaq qədər, yəni o səviyyəyə qədər qalxdı. Hətta keşişin özüylə də bir Yəni çeşit dərsləri yaratdı görmüşdüz, onlara. bilmem görmüşdüz onu yoxsa, sosial şəbəkələrdə bir görüntü çıxdı qabağıma. Keşiş artıq prosesdən çəkildiyini elan eləyir, xalqla sağollaşmaq istəyir, amma bir bilmədim hansı bir məkanda idi. Xanım itələdi onu, əlini itələdi. O əlini, keşiş əlini uzatdı ki, sağollaşsın, onun əlini itələdi ki, məndən uzaq dur. Yəni bu artıq mənə elə gəlir ki, Qamaqlı xalqın meydan. münasibətinin göstəricisidir. Daxan, bu rəylərdə yenə maraqlı suallar var. Mən əslində rəylərə normalda 20 dəqiqədən sonra baxıram, amma hələ 20 dəqiqəmiz indi tam olmadı. Amma o suallar sizinlə bağlı, o konkret sizdən daha doğrusu fikir istədikləri üçün oxumaq qərarına gəldim. Yəni daha Buyurun. tez oxumaq. Rusiya bölgədə bu rahatlıqla gedəcək inandırıcıdır sizcə? Yəni belə rahat şəkildə niyə gedir? Yox, Oxumağa o sual Rusya hiç əslində. geçmir de. Rusya hara gedir? Hara? Hərbi bölgədən çıxarılması belə bir ən azından təqdimatı belə yanlış elədilər. Belə bir təqdimat olundu ki, Rusiya Qafqazdan çıxdı. Və Yox, çıxdı əslində biz onu faktiki. təhlil etdik, elə verilişin əvvəlində 10 dəqiqə sonra həsr elədik ki, Rusiya əslində sadəcə bir gediş elədi. Taktiki gediş elədi. Bu strateji gediş deyil. Bu hədəfi stratejini hədəfləyən taktiki geri çəkilmə idi ki, onu etdi. Zaten Cənubi Qafqazda öz mövcudluğunu hələ də sürdürür Rusiya. Çünki 45-ci 102-ci baza hələ 45-ci ilə qədər O rəsmi müqavilədir. bəli, hələ də Cənubi Qafqazda öz varlığını sürdürəcək və 45-ci ilə qədər qanun hüquq çərçivəsində onu heç kəs oradan çıxartmayacaq. Demək ki, Cənubi Qafqazdan getməyib. Hələ də buradadır. Hələ qal. Hələ də buradadır. Yəni biz demirik ki, Rusiya Cənubi Qafqazdan getdi və yaxud da belə rahatlıqla gedəcək. Yox, Rusiyanın hədəfləri böyükdür. Bu yüzillərlə, əsrlərlə olan hədəfidir Cənubi Qafqaz. Bu dünənin bugünün məsələsi deyil. Bir şey ki, biz 300 ildir Rusiyanın mübarizə aparırıq. Rusiya bizi zaman zaman ilhaq eləyib, bizim üzərimizdə hegemonluq eləyib, idarə etməsi altına alıb. Sovetlər Birliği içərisində, Çar Rusiyası dönəmində biz çox əziyyətlər çəkmişik Rusiyadan. Bugünə qədər də çəkməkdə davam eləyirik. Amma ümid edirəm ki, bundan sonra Rusiyanın Qərblə savaşı, Rusiyanın dünya ilə savaşı artıq Rusiyanı da bir dizginləyəcək, artıq Rusiya da özünə gələcək, bir rahatlaşacaq, öz sərhədləri çərçivəsində yerləşəcək. Deyəcəm ki, Rusiya-Ukrayna müharibəsində tətbiq olunan Rusiyaya qarşı 20 mindən çox adlı sanksiyalar faktiki əslində təsir edib. Düzdür, Rusiya müəyyən qədər ayaqda qalmağa çalışır, amma yəni son dövrlər artıq müəyyən bir çox sahələrdə gerilemelerin olduğunun şahidi oluruq. Yəni kifayət qədər geriləyib. Amma yenə də Rusiya məncə qərbinə mübarizədə sırf Ukrayna məsələsində Rusiya hər halda özünü qoruya bildi. Demirəm qalib gəldi, çünki müharibədə qalib tərəf olmur. Qalib olur ya Azərbaycan kimi olur ya. Torpaqlar işğaldan azad edilir, qalib olur. O başqa söhbətdir. Amma ümumi Rusiya-Ukrayna müharibəsində həm Ukraynaya məhv elədilər, həm də Mən Rusiya. düşünürəm ki, Qərb hələ bütövlükdə öz gücünü səfərbər eləmir Rusiyaya qarşı. Məncə Çünki maraqlı da deyirlər. yox, Siz bayaq bir maraqlıdırlar. yaxşı cümlə işlətdiniz. Rusiyanın dağılmasında maraqlı deyil. Sadəcə zəifləməsində Zəifləməsində maraqlıdır. maraqlıdır, Ona görə bəli. də ora qədər düz tətbiq edə bilir. Çünki Oradan baxın, tətbiq biz etdiklər. əgər logistik imkanlardan danışırıqsa, logistikadan danışırıqsa, iqtisadi maraqdan danışırıqsa, Çindən Avropaya gedən yolların biri də Rusiya üzərindən Bəli. keçir. Bugün Rusiya darmadağındır, bugün Ukrayna darmadağındır və bu yol demək olar ki, iflic vəziyyətdədir. Oradan heç bir daşınma həyata keçirilmir. Faktik olaraq Faktiki bəli. olaraq yoxdur, dayanıb. Digər bir yol Qırmızı Dəniz üzərinə olan yoldur ki, orada da yaxın şərqdə baş verən hadisələr bəllidir. İsrail-Qəzza Bəli. müharibəsi, logistik yolların darmadağın olunması, Husilərin orada təxribatları, patlayışları, Əsas kəmərləri də patladı. durmadan gəmilərə də hücumlar edirlər, talayırlar və s. Yəni belə deyək də, korsan, Korsan piratlar, pirat. piratlar adlandırdığımız bu fəaliyyətlə məşğuldurlar. Amma əslində bunun arxasında təbii ki, fərqli qüvvələr dayanır və fərqli maraqlar dayanır. Yenə o dəhliz də nəzarətdədir, Amerika nəzarətindədir. Bir, iki, İki üzr oldu. istəyirəm, iki oldu. Növbəti dəhliz hardadır? Cənubi Qafqaz üzərindən Cənubi. keçən O da dəhliz. faktiki hələ ki Bugün də işləyir. Cənubi Qafqaz dəhlizi üzərində maraqlar oyunu gedir. Cənubi Qafqaz dəhlizinə kimin nəzarət etməsi? Bəli. Məsələ Sırf odur, dava problem olsun deməli. odur. Bəli.
Və ona da nəzarəti təbii ki, Amerika öz üzərinə götürmək istəyir və burada bölgədəki sülhün ona görə tərəfdarıdır ki, proses onun xeyrinə yekunlaşsın. Yəni Rusiyanın burada təsir imkanları olmasın və birbaşa bu yola, Çin üzərində olan yola özünə, bütün yollara özü nəzarət etsin. Və Rusiyanın zəiflədilməsini istəməsi də məhz bunun üçündür ki, yəni onu maraqlandıran Rusiyadan çıxacaq dövlətlər deyil. Əslində, bugün Rusiya parçalansa və çoxlu dövlətlər çıxsa, bu yeni dünya düzənidir, sıfırlanma deməkdir. Və yenidən başqa ölkələrlə fərqli diplomatik münasibətlər qurulmasıdır ki, bu bir var, bir ölkə ilə savaşasan, yeni münasibətlər qurasan, bir də var, artıq bəllidir sənin, belə deyək, əgər düşmən bəlləmisənsə, tanıdığın düşmənlə mübarizə aparmaq, tanımadığına mübarizə aparmaqdan daha rahatdır. Yəni, döyüşdə ən azından belə olur. Yəni, mən hərbçi deyiləm, hərbi xidmətdə də olmamışam, amma ən azından bilirəm ki, bu strateji olaraq bu cürdür. Tanıdığın düşmənlə mübarizə tanımadığından həmişə daha rahat olur. Və ona görə də Amerika bu gün, bu dəqiqə üçün, yaxın 5 il üçün, 10 il üçün, 20 il üçün hətta Rusiyanın xırda-xırda dövlətlərə parçalanmasının tərəfdarı deyil. Belə bir tezis formalıdır. Onun sualı da yazıblar deyə xatırladım. Məsələn, Paşinyanla bağlı ki, Paşinyan qalsa hər şey yaxşı olurdu, getsə yaxşı olmayadı. Yəni, söhbət bizim üçün, yəqin ki. Proseslərdən söhbət gedir. Mən də bu tezis həmişə yad gəlir. Ermənistan bizə düzdür, qalib ölkə söz prosesi davam edir. Mən Ermənistanı yəni, bu gündə əslində sabahlı düşmən kimi qəbul edəcəm, yəni düşmənlər qəbul edəcəm, bu başqa temadır. Amma Paşinyan hakimiyyətdə qalmağını və yaxud da qalmağını bizə aidiyyəti var. Bizə çox aidiyyəti var. Biz güclü dövlətik də, bizim müharibədə qalib gəlmək. Bütün hallarda orada kimin rəhbər olmağı nasıl olmalı, bizlə hesablaşmaq məcburiyyətindədir. Yox, biraz diplomatiyada belə deyildim. Bizim bugünkü hakimiyyətlə, Paşinyan hakimiyyətlə bir razılaşmamız var və razılaşma da bugünkü hakimiyyətin tutduğu kursla bağlıdır. Əgər bugün Paşinyan, elə həmin o Paşinyan, yenə də 90-cı illərdə Terpetrasiyanın elədiyi kimi böyük bir dönüş eləsə, o dönüş eləyib Rusiyanın yanında dayansa, biz yenə uduzuruq. Uduzuruq ona görə ki... Amma biz 90-dan Rusiyan... Azərbaycan deyil ya. Biz də Azərbaycan. Baxın, məsələ bizim güclü olub olmağımız deyil. Məsələ bizim gücümüzü üstəsində olan güclü qonşumuzun, qonşularımızın maraq arasında yerləşməyimizdir. Biz unutmayaq ki, cənubda İran kimi böyük və güclü dövlət var, iddiası olan dövlət var Azərbaycana qarşı, şimalda Rusiya və Rusiya kimi güclü olan dövləti, yenə də iddiası olan Azərbaycana qarşı, Cənubi Qafqazda iddiası olan bir dövlətlərin arasında yerləşirik ki, onlar öz aralarında müttəfiq dövlətlərlər və Azərbaycana qarşı hər hansı bir hərəkətlənmə olarsa qarşı, onlar o hərəkətlənmənin içərisində başı rolları ələ alacaqlar. Bugün Paşinyan tamamilə fərqli istiqamət tutub, bu iki ölkənin maraqlarına xidmət eləmir. Hətta, bilirsiniz, İran dövlətinin narazılığı da var idi Paşinyanın son hərəkətləri ilə bağlı ki, onu dəstəkləmirdi. Və hətta bundan sonra İran hökuməti də artıq fərqli siyasət yürütməyə başladı. Azərbaycanla, bilirsiniz, bu dəhlizlərin açılması məsələsində də bir dönəm oldu, konflikt yaşayırdı. Hətta, bəli, bilirsiniz, çox keçmişdə də deyil, Azərbaycan səfirliyinə qarşı bir terror aktı oldu. Yəni, bunlar hamısı gərgin münasibətlərin nəticəsi idi iki ölkə arasında. Amma bugün fikir verirsiniz, artıq münasibətlər fərqli istiqamətə gəlir və dünən də ölkə başçısı ilə artıq mərhum İranın prezidenti, rəisinin bir görüşü oldu. Hətta həmin o sərhədlərdə, ki, hansı mübahisəli sərhədlərdir bu su qovşaqlarından istifadə olunması, Xudafərə və Qızqalası qovşaqları uzun müddətdir ki, istismara heç cür istismara verilə bilmirdi. Çünki mübahisəli məsələ idi. Əslində, o su qovşaqlarının, su anbarlarının yerləşdiyi hazırda torpaqlar, kəndlər, bir zamanlar Azərbaycan kəndləri olur. Zəngilanın, məsələn, bir neçə kəndi var ki, o kəndin artıq su altındadır. Yəni, anbar orada yerləşir. Amma buna baxmayaraq, onun tikintisində də iştirak edən dövlət İran dövləti idi. Yəni, zamanda razılaşma var idi, onda işğal altındaydı torpaqlar. O, razılaşmaya uyğun proses gedirdi. İşğaldan azad olunandan sonra İran üçün başqa bir təhlükələr, başqa bir perspektivlər ortaya çıxdı, təşviş yaşandı və İran biraz aqressiv siyasət yürütməyə başladı. Bugün artıq Paşinyanın da artıq İran da fərqindədir ki, Paşinyan heç cür Rusiyanın yanına dönüş etməyəcək, yəni düşünmür, ən azından yaxın perspektivdə belə bir şey görünmür ki, tərəflərin mesajları da vardı, həm bizim ölkə başçısı İlham Əliyevin də belə bir mesajı var idi ki, artıq biz
Ada Universitetində çıxışında yəqin ki Vasitəçisiz xatırlı danışmaq, evet. bəli o vurğulamışdı ki biz vasitəçisiz daha dərin məsələləri müzakirə Da. edirik. Yəni mediaya açıqlanan və açıqlanmayan məsələlər Təbii. var. Təbii ki, elə dövlət təhlükəsizliyi məsələsində bəzi nüanslar açıqlanmır. Hələ Astana görüşündən sonra da hətta bilirsiniz ki, açıqlama olmadı dəqiqliklə ki, hansı məsələlər müzakirə olunub, amma ümumilikdə belə bir açıqlama verdilər Delikasiya, demarkasiya məsələlərinin ki, davam sülhün etməsi. bəli tərəfdarıyıq. Hətta Amerikanda dərhal bir bəyanat olmuşdu ki, biz sülh istiqamətində atılan bütün addımları Adımları. dəstəkləyirik və Ermənistan da bu yolda uğurlar arzulayır. Yəni artıq mesaj fərqli istiqamətdir. Çünki artıq biz özümüzü sübut etmişik. Biz artıq dünyaya da göstəririk ki, sülhün tərəfdarı bizik. Biz bölgədə sülh olmasını istəyirik. Yəni qalib tərəf kiməsində qalib tərəf heç belə iddialar da irəli sürməz. Ayağını belə üzr istəyirəm, loru dildə deyəcəm, bir başmağa deyər. Deyər ki, ağa mənəm nə istəyirəm, onu da Onu da eləməlisiniz. eləməz. Amma buna baxmayaraq Azərbaycan yenə humanist mövqedən yanaşır. Yenə də şans verir qarşı tərəfə ki, sülh prosesində ölkə daxilindəki problemləri həll edərək sülh prosesində iştirakçı olsun, bir tərəf olsun və nəhayət bu problemi sona yetirib fərqli perspektivlər açısından öndə. Çünki Ermənistanın özü də əslində müharibədən çox əziyyət çəkir. Yəni biz müqayisə eləsək 90-cı illərdən bu yana Ermənistan qalib ölkə də olsa, Ermənistanda hansı iqtisadi belə partlayışlar görmüşük? Konkret Hansı iqtisadi Konstitusiyanın əlində irəliləmələr altında olan görmüşük? məsələlər idi o Və yaxud iqtisadi demokratiyada hansı irəliləmə görmüşük? Ermənistanda ASTV-nin həmişə bir yayımladığı kadr vardı. Paz avtobusu İrəvanın İrəvan mərkəzi qurulunda, mərkəzi dairəsində küçəsində. yerləşir. Həmin mənzərə də indi var. Məsələn, bilmirəm bu Mən keçən dəfə biraz qəribə təsadüfdə rəqqa kimi deyim. Bizim də erməni Telegram kanallarının birində eyni ASTV-nin yaydığı video görürüm. Sadəcə paz avtobusu yox. Qalan hər şey eynidir. Eynidir. Yəni, eynidir. Yəni bəs mən onu dəyişmir. Deyirəm ki, vəziyyət dəyişməyib. Ermənistanda bu 30 il ərzində heç nə dəyişmir. Amma bunun əvəzinə Azərbaycan işğalla üz-üzə qalsa da, 1 milyon yarım qaçqınla problemlər yaşadısa da, sosial problemlər və s. digər problemlər yaşasa da, amma iqtisadi, belə deyək, geopolitik, iqtisadi proqramların içərisində yer aldığı üçün daha çox inkişaf eləyib. İnkişaf eləyib. Ermənistanla müqayisədə mən demirəm ki, biz belə super milyoner, milyarder dövlətlər siyasətində və hər şey güllük gülistanlıqdır. Bütün indekslərdə irəliləyirik. Amma yox, bütün indekslərdə irəliləməsək də, amma Ermənistanla müqayisədə fərqli çox böyük fərq var. Yəni, çox böyük fərq var. Hətta ən azından əhali artımı belə əslində öz sözünü göstərir. Ermənistanda demoqrafik göstərici 90-cı illərlə müqayisədə hətta mən deyərdim aşağı düşüb, nəinki artıb. Ermənistanın Ermənistanda yaşayan əhalinin iki qat üstü Rusiya ərazisində yaşayan ermənilər var. Fransada yaşayan ermənilər var. Pensilvaniyada, Amerikada yaşayan ermənilər var ki, seçkilərə də bilirsiniz ki, müdaxilələr oradan orada olur. Lobbiləri güclüdür. Kütlə olaraq da seçkilərdə çox böyük nüfuza malikdir. Dediyi, yaşadığı yerlərdə vətəndaşlıqları var deyə o daha çox bəli, təəssüflər bəli, ona malik görə də olabilirlər. Çox təəssüflər olsun ki, bizim lobby fəaliyyətində axsamağımızın da nəticəsi məhz ondan ibarətdir ki, nə biz, nə də zamanında Cənubi Azərbaycana mühacirət etmiş Cənubi Azərbaycanlılar, Güneylilər vətəndaşlıq almaq məsələsində tələsmirdilər, vətəndaş olmağa tələsmirdilər və hətta bəzi ölkələr vardı ki, onlara ümumiyyətlə o imtiyazları tanımırdılar və proseslərə qatıla bilmirdilər, siyasi proseslərə və ona görə biz bugün lobby fəaliyyətindən əziyyət çəkirik. Nə qədər də biz giləylənsək ki, bizim lobby fəaliyyətimiz, diplomatik korpusumuz, diasporamız yaxşı işləmir, amma bunun həm də bir obyektiv səbəbləri var ki, niyə bu vəziyyətdədir bizim? Onu mən qəbul edirəm, o ən çox məsəsləndirirəm. Hətta efirlərdə də çox deyəcəm, diaspora. Məsələn, o bəhanəmi qəbul edirəm. Uzun zamandır, yəni biz təxminən diaspora fəaliyyətində başladığımızdan indiyə qədər ancaq eyni tezisi deyirik ki, erməni lobbisi filan ölkədə güclüdür. Heç olmasa bir tezisi dəyişir. Yəni biz lobbimizi gücləndirmək üçün nə etmişik? Məhz əslində onu demək lazımdır və onun üzərində işləmək lazımdır. Onu üzərində başqa məhzə seçsin.
Nədir? Yəni Yəni çox təbii ehtiyatlı ki, təşkilat obyektiv qanununa səbəblərin olmağı rəhbərliyindəyik. haqq qazandırmır. Məncə də. Çünki 30 il Kifayətlə kifayət qədər böyük böyük bir və zaman çərçivəsidir. Bu zaman çərçivəsində çoxlu ki nəzərə alsaq ki, Azərbaycanda çoxlu investisiya yatıran ölkələr var, xarici şirkətlər var. Ən azından Azərbaycanda fəaliyyət göstərən həmin o böyük şirkətlərin vasitəsilə lobbi fəaliyyətini yerinə yetirmək və olardı. yaxud da digər variant. Fransanın elə həmin o Fransanın ki, burada böyük şirkətlər fəaliyyət Yəni göstərir. Total kimi. Axırda qovdular ölkədən də, amma Total burada Yəni yıxıldı o zaman. İndiyənə qədər biz əgər ondan yararlanmamışıqsa, Sizə xatırlayın, bizim deyirəm, lobbimizə çevirə bilməmişiksə, lobbimizə. Demək ki, problem bizdədir. Demək ki, bizim yanaşmalarımızda qüsur Məncə var və o də, bəli, mən tamamilə razıyam. qüsurları və diaspor fəaliyyətinə cəlb elədiyimiz insanları, səfirlik fəaliyyətinə cəlb elədiyimiz insanları bir tərəzidə tartmaq lazımdır ki, Bəli. bu Məncə insanlar prioritetlər məsələsində sözünüzü qüvvət o diaspor fəaliyyətini də qoymaq lazımdır. Xüsusilə səfirliklərdə. Bəli, çünki Azərbaycan elə bir yerdə, coğrafi olaraq elə bir məkanda yerləşir ki, burada həmişə qaynar qazandır da, belə Bu da deyək. təbii. Heç vaxt burada sakitlik, əmin-amanlıq olmayacaq. Daim burada hansısa dövlətin, iri dövlətin marağı olacaq və o iri dövlətlər burada bu və ya digər şəkildə birbaşa hərbi olmasa da, amma fərqli istiqamətlər, məsələn, necə ki qonşu dövlətlər burada 5-ci kolon nümayəndələrini yaradıblar, ideoloji müharibə aparırlar. Fərqli-fərqli dini inanclardan insanların beyninə yerimək olsun, istəyir etnik milli zəmində konfliktlərin alovlandırılması olsun. Necə ki, bu ideolojilərdən girməyə çalışırlar. Fərqli istiqamətlərdən də çalışacaqlar. Məsələn, media fəaliyyəti ilə bağlı Var idi. var idi. Ona Onda da karşı xidmət əməliyyat yəni keçiriblər. bilirsiniz ki, bunlar həmişə olacaq. Yəni bu bəlli məsələdir. Elə Gürcüstandakı bu qanunun qəbul olması da əslində ona hesablanmışdı. Çünki Ermənistan, özü istəyən Gürcüstan da fərqindədir ki, fərqli-fərqli dövlətlərin regiondakı maraqları onların dövlət maraqlarını sıradan çıxara bilər. Özü Təbii. hansı dövlət istəyər ki, hər 5 ildən bir, hər 3 ildən bir orada bir dövlət çevrilişi olsun. Bu Dövlət dövlət çevrilişi olmayanda çevrilişinin növbədən kənar seçilir. əslində bu növbədən kənar seçkilərin olması da bir Çevriliş, siyasi yəni durğunluq mərhələsinə bəli. gətirib çıxardır. Dövlətlər daxili məsələlərə odaqlanır, xarici məsələlər biraz kənarda qalar. Yəni bu dövlətin belə deyək siyasətinə zərər verən məsələlərdir. Yəni bunlar biz bunlardan sığortalanmamışıq təbii ki, zaman-zaman bunlarla qarşı-qarşıya gələcək. Ona görə də lobbi fəaliyyətimizi, diaspor fəaliyyətimizi gücləndirmək, yəni Vacibdir məncə, ən vacibdir vacib və hətta məqamlardan gecikmişik biridir, biz bu çox məsələdə. gecikmişik. O bir dəfə adını unutdum, xatırlamıram, amma mediada çıxış edən şəxslərdən biri idi, belə bir ifadə işlətmişdi ki, nə qədər olur uzun illər taş olan ölkədə yaşayan bizim bir iş adamımız, bir deputat o, yəni onlar parlament üzvünü, bir nəfər, iki nəfər dost tapa bilmədim özünə. Bunlar uzun illər nə Yəni iş görüblər gülməlidir də orada? əslində Həqiqətən ki. gülməli. Mən Çox mənim şəxsən özüm üçün çox maraqlıdır. Yəni orada hansı proses gedir ki, bizə tutaq ki, Almaniya Bundestagı bizim əleyhimizə qərar verir. Orada iki nəfər, üç nəfər bir tərəf belə qalmır. Hamı bizim əleyhimizə səsə onların baxımından dəstək verir. Dəstək verir, Niyə? bəli. Yəni bizim Almaniyada o boyda iş adamlarımız, ən azından Almaniyadan maşın gətirən şirkətlərin sayına baxsaq, 100 min, yüzlərlə şirkətimiz var. Hamısı da Azərbaycanlıların əksəriyyətidir. Daha çox olsun da Demək ki, problem daha bir dərindir. iki nəfər də dost tapın da özünüz orada. Məsələ, biziz milli kimlik və milli özünü dərk məsələsidir. Bu artıq fərqli bir belə deyim, mövzuya giriş. Təbii, təbii. Artıq Sadəcə başqa demək bir istəyirəm. mövzudur və bu əslində bizi narahat edən mövzudur. Uzun niyə bu yerə gəlib çıxmışıq? Niyə bizim xaricdə yaşayan ermənilərin xarici mühacir eləyən kimi dərhal ilk işi ölkəyə pul Lobi göndərməkdir? təşkilatlarının məqsədi Harda budur. yaşamağından asılı Bəli. olmayaraq, Ermənistan zaten varoluşunu belə deyək, xaricdə yaşayan ermənilərin hesabına sürdürür. Hətta orduya dəstəyi də məhz xaricdə yaşayan ermənilərdən gəlir. Məşhur ermənilər də var, bizim Kim Kardashian kimi ermənilər var ki, onlar bütün qazancının böyük bir hissəsini Ermənistana Ermənistan'a yatırırlar. yatırırlar. QHT-lərin inkişafına yatırırlar, belə deyək, vətəndaş cəmiyyətini və yaxud da hərbiyə yardım edirlər, əskərlər üçün də səhər. Yəni, hə, Ermənistan daxilində bunu nə qədər tətbiq edirlər, nə qədər o pullardan O səmərəli ikinci istifadə edirlər, o başqa məsələdir. məsələdir. Amma fakt İmumi ondan olaraq. ibarət ki, Azərbaycanlı iş adamları belə fəaliyyət göstərmirlər. Niyə? Göndərilənlər göndərənlər də var yəni kifayət qədər çox Var, var amma əslində. Məsələn hər kifayət deyil bizim üçün. bəli Və kifayət məsələ pul göndərmək söhbət məsələsi deyil həmin onu dedim əslində. yəni pul məsələsi deyil Biz söhbət o dost yanaşma tapa məsələsi, bilmə yanaşma yanaşma məsələsi məsələsidir ki, təbii bizim həmyerlilərimiz çox təəssüflər olsun ki, belə yanaşmalar sərgiləmirlər. Hətta öz dostlarına ki var,
Var, nüfuzlu bəlkə də var. dostları da var. Onlardan Azərbaycanın xeyrinə istifadə eləməyə bacarmırlar. Marağında deyirlər çünki. Yəni bu biraz bizim, yenə deyirəm, milli kimlik məsələmizdir ki, biz özümüzü hələ də dərk edə bilməmişik, hələ özümüzü tam təsdiqləyə bilməmişik, özümüzü tanıya bilməmişik ki, dünyaya da tanıtdıra bilək. Nazirə Abbasova yazıb, müharibə olmasın, sülh olsun. Çox gözəl fikirdir, bunu hər zaman hər birimiz deyirik. Elə sizin sözlərinizdən, məsələn, mən rəylərdə ad oxumdan, ümumi olaraq çox, yəni sizin yazdığınız sözlə bitirəcəm, amma Əkbər Xanəmir bəy bir dənə, 2-3 dənə qalbada rəy yazıb, sonra da yazıb ki, rəylərimi oho, xahiş edirəm. Mən rəy ona görə oxumuram ki, bu yazdığınız məsələ çox ciddi məsələdir, yəni dünya miqyası bir məsələdir. Biz orada sadəcə ehtimal üzərində nəsə danışa bilərik. O məsələyə də ehtimal üzərindən nəsə demək məncə ən azından doğru olmaz. Ona görə səsləndirmədim, üzrlü sayın. Nazlı xanım demişəm, müharibə olmasın, daim sülh olsun, biz də sülh şəraitində yaşayaq. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Tamaşaçılara təşəkkür edirəm. Tamaşaçılara da təşəkkür edirəm. Vaxt ayırırlar, zaman ayırırlar, rəy yazırlar, bəyan edirlər, paylaşırlar. Yayından sonra da eyni prosesi davam eləsə çox gözəl olar. Bununla cəbətli bir dəstək vermiş olursunuz. Sabah da canlı yayımız olacaq, bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.